Əjdəsalanlar kan, bu günləri sizlə də birlikdə e, kompüter yığmaq videomda sizlərə demişdim ki, ikili monitoru necə edirəm və dedim ki, bu günləri sizlə də birlikdə necə etdiyimi bölüşüm. Siz də görəsiz ki, necə etmək olur. Videomuza atmadan gəlin elə keçək videomuza. İnanıram, bu videomuz maraqlı olacaq. Siz də maraqlı olacağını düşünürsünüzsə, like atmağı, kanalıma də abunə olmağı unutmayın ki, bu təzə videolarımız daha çox gəlsin. İndi isə keçdik videyə. Hal-hazırda burada yığdığımız var idi sistem bloku. Baxın bu sistem blokunda bir dənə VGA girişi var, bir dənə də DVI girişi. Bu şnurdan almalısınız. Bir dənə mən ekran kartımı göstərəm sizlərə. Ola bilsin ekran kartının da içindən gəzs çıxsın, yəni çıxsın. Ekran kartının içindən çıxa bilər. Ya da 2 dənə HDMI girişi varsa ekran kartınızda. Bir də monitorlarınızda da HDMI girişi varsa, monitorlarınızda da HDMI girişi varsa, ekran kartı ilə monitorlarınızı rahat bir şəkildə bağlaya bilərsiniz. Məndə birində ə, HDMI var, amma birində ancaq VGA-dır. Yəni birində ancaq VGA-dır. VGA-da baxın bu şnurdur. Bu şnurda İnanıram, hamınız tanıyırsınız. Yəni böyük ehtimalla hamınız tanıyırsınız. Siz əlavə olaraq bu şnuru almalısınız. Bu da ekran kartınızın üstündə gəlir. Əgər sizin ekran kartınızın üstündə bu girişlərdən varsa, yəni ola bilsin tək birənə VGA girişi olsun, onda isə elə bir dənə monitor taxmaq mümkün olur. Əgər belə bir fikriniz varsa, hə bura birini taxın, bura birini yox, alınmır, elə alınmır. Mən səhv eləmirəmsə, Mən bu sistem blokunu burdan ikisindən bağlaya bilərəm. İkili monitor, o da səhv eləmirəmsə, mən bilən alınmamalıdır. Nə vaxtsa bağlamışdım, alınmamışdı. Yəqin ki, yəni, yadıma gəlmir. Amma bəlkə də, yəni bura bağlasam alar, çoxunuzun diqqətini bura çəkə bilər. Görürsüz, ekran kartımda bir dənə VGA girişi var, bir dənə də DVI girişi var. Bir dənə baxın bu DVI-dan alırsınız. Yəni ikili monitorda əgər sizdə də ekran kartı belədirsə, ola bilsin 2 dənə e, VGA girişi olsun. Ola bilsin heç bu girişlər olmasın, HDMI girişləri olsun. Amma baxın, monitorda o girişdən olmalıdır mütləq ki, yəni bu aldığınızla monitor uyğunlaşsın. Baxın, bu e, DVI girişidir. Bu da VGA. VGA-mızı indi taxırıq monitoru alma da eyni ilə monitoru da taqlıbdı. VGA-nı indi sistemləm birlikdə bağlayaq. Baxın, hal hazırda VGA-ya girişimi taxtım. Burda DVI girişi. Bu girişimizi də yəni daha yaxşı göstərim. Bu girişimizi də belə bağlayırıq. Yox, düz taqlamamış belə. Baxın, bu girişimizi də bağladıq. Kompüterimizi birəşdirməyə gəldi sıra. Baxın, eyniylə monitorlarımda da o girişdən var. Birinə baxın, VGA girişini bağlamışam. Birinə də belə göstərəm. Birinə də VGA girişini bağlamışam. Baxın, burada da VGA girişimiz var. İndi kompüterimizi birəşdirək, sizlərlə birlikdə göstərim necə edirik. Kompüteri birəşdirmək üçün də mən ayağımı birəşdirirəm, yəni əlim çatmır, stolun altındadır deyə. Bir dəqiqə, mən bunu Ha, hə, birəşdirdim. Biraz fanlar, mən fan taxtım. Bu kompüterə biraz dəyişiklik filan etdik. Fan filan taxtım. Hal-hazırda görürsüz, ikinci monitorum açılmıyıbdı. Tam açıldıqdan sonra ikinci monitor açılır. Onu da deyim, biləsiz. Məsələn, ana monitor olaraq bunu qoymuşam. Əgər ana monitor olaraq bunu qoysaydım, bir bunu qoysaydım, bir e, kompüter birləşdirikdə birinci bu ekranım açılacaqdı. Gün düşür, nədir? Görentini alamıram. Yəqin ki, kompüterə açsın ala biləcəm yaxşı görüntünü. Bir dəqiqə. Çətini kompüterə açlanar kimidir. Gördüz, həmin vaxtda bura da açıldı. Bura mən sarı altmışam. Çünki adam biraz gözü ağrıyır. Bir dənə bunu mən tez düzəldim burda monitorun üstündən. Ayçı da deməyolar çək kimi. Bunu şahsın çox azaltmışam. Ona görə belə görünür. İndi mən bunu necə etdim? Baxın, mausum burdadır, bura gəlir. Bu ikili monitoru necə edirsiniz? Taxtdıqdan sonra təbii ki, məndə kimi açılmayacaq. Ola bilsin ki, sizdə belə açılsın. Bu görüntüdən imini bu görüntüyə də bura versin. Yəni eyni görüntünü. Məsələn, burada görürsüz. E, burada başlanğıc düyməsi var və burada da başlanğıc düyməsi olacaq və çubuq da burada olacaq. Yəni bu görüntünü bura da verir. Onda ne, necə edirik? Klaviaturağumuzdan Windows-la, baxın, Windows-la P, Windows-la P-ni basıram. ə basa bilirəmmi ki? Bir sözəndənə Windows-dan P-ni basmaq lazımdır. Kiçilliyim basamuram. Bir anda telefon tutanda. Belə göstərim Windows-dan P-ni basırıq, ola bilsin inanmayanlar üçün. Windows işarəsi ilə P basdır. Bastığınız an bu pəncərə açılacaq. Ola bilsin bu pəncərə açılmır. O da modeldən-modelə dəyişir. Axtarım kompüterimizin modelini, amma açılır. Açılır, açılır, yox, çaşdım. Açılır, açılır. Windows şərəsi ilə, Windows şərəsi ilə P-ni basırsınız, açılır. Bu açıldıqdan sonra baxın, mən deyirdim bayaqları, görüntünüz belə olacaq. Yəni siz kompüterinizi birləşdirdiyinizdə görüntünüz belə olacaq. Görürsüz, ikisində də eyni bir şeyi göstərir. Mouse'um bura gedir, orada da eyni şey. Yəni görüntünüz belə olacaq. Ə əgər elə gətditsəz, -el -el Windows-da indi P-ni təkrar basıram. Burası basmaq olur, bir əlimdə telefon, bir əlimdə. Ha, hə, bastıq. Bastıqdan sonra burdan gəlib mausumuzla ikili monitoru seçirik. Onda belə seçdi, görürsüz, biri belə adiləşir, yəni tam bir şəkildə görünür. Yaxşı, bəs məsələn mən gətirdim, dedisə hə, belə oldu. Məsələn, indi bir dəqiqə mən biraz qatın monitoru səb başa salmaq üçün belə edirəm. Ha, hə? hə, dediniz ki, açdıq bir dənə papka, məsələn. Dediniz ki, hə, gətirdim bura. Dədim ki, mən burdan gəlirsə ucu bəs bunu nəyə göydə qaldı? Məsələn, belə bir şey də var. Görs belə gətirir, uyğunluq yaratmır. Başa düşdüzdür, nə demək istəyirəm? Baxın, ev uyğun gəlmir, ev ayrı yerdən gəldi bu. Bu ekran ev ayrı yerdən gəldi. Bu altdan salırıq, üstdən gəlir necə? Bunu da indi belə düzəldirik. Bunu göstərim. Standa sağ düyməni basırsınız. Sağ düyməni basdıqdan sonra bura gəlib, bir dəfə bura basdıqda bu pəncərə ilə qarşılaşırsınız. Bu pəncərədən monitorunuzun buradan boyutunu planda siz çevləyərsiz. Yəni hər bir şeyi görə bilərsiniz monitoru. Bunu özünüz qurdalib, yəni düzəldərsiz, hər bir şey etmək olur. Mən sadəcə indi o keçidi. Monitorumun ucuna baxıram. Baxın, bu ekranın ucuna baxıram. Ekranların ucuna baxıram. Görürəm ki, bu balaca monitor, məsələn, eyni boyutta olsa, siz yan-yana qoyacaqsınız monitorları, elə problemsiz şəkildə də göstərəcək. Ər mən üçün bir bal böyük bir balaca dursa, onda baxım belə. Məsələn, bu görürəm ki, ə, bir 2 barmaq aşağıdır bu monitordan. Onda nə edirəm? Bu balaca monitormu biraz qaldırıram yuxarı. Və dayanıram. Bir də baxıram, görüm düzdürümü. OK verdik, bir dənə OK basdıq. Görürsüz indi balansımı necə edirəm? Yəni ordan ora gəlir görüntümüzdə onu kimi. Yəni biraz düzdür, əyriliyi etdim. Amma siz biraz düzəldib edərsiz. Elə düzəldək də niyət deyirəm ki, düzəldir edərsiz. E, Düzəldəyəm. Axırı ki, qəşəyək. Bunu görürsüz? Tam o zərgədən qəşəy, maraqlı. Məsələn, çirin monitorun nə cür funksiyası, nə cür işi var? Məsələn, burdan oyun açaq. Sizə göstərəcəm. Düzdür, oyun açdıqda bura belə olur artıq. Yəni oyunda heç bir şeydə bilmirik, bunu deyim sizlərə. Oyunda yəni monitorun biri beləcə şəkildə göstərir. Yəni siz istəsiz keçə bilmirsiniz. Yəni siz istəsiz də keçə bilmirsiniz o biri monitora. Həzırda keçmək olmaz. Siz keçə bilmə. Yəni, ancaq oyunumuzu oynaya bilərik tək bir monitorda. Bu monitorda təbii ki, oyun vaxtı mən söndürürəm burada. Nəysə oyundan çıxaq. Çıxış. Oyunumuzdan çıxaq. Səmən göstərəm. İndi burada məsələn bir iş görürük. İki monitorun faydasıdır bu mənə görə. Burada da musiqiyə qulaq asırıq. Məsəl üçün dedim. Burada musiqiyə qulaq asırıq və ya burada Chrome açmışam. Belə göstərim. Chrome açmışam. Məsələn YouTube-da e, Ayxan Fərmanlının videolarına baxmaq istəyirəm. Buradan salım video izləyərkən videolarıma baxıram, burdan tutalım, məsələn deyirəm. Hə? Burdan da yazımı yazıram kimi görürəm. Yəni elə, yəni elə böyük işlər görə bilərsiz. Mənə görə bir yerdə montaj edərsiz, mən onsuz onun üçün istifadə edirəm. Bir yerdə montaj edərsiz, bir yerdə ayrı bir iş. Bir də belə ikili monitora ehtiyacınız varsa, yəni canlı yayın falan işiniz, yəni canlı yayımdursa, oyun oynayırsınızsa, təbii ki, ikili monitora, hətta üçü belə ehtiyacınız var. Çünki lazım oldu bir tərəfdə çata baxırsan, bir tərəfdə oyununu oynuyursan, canlı yayımdasan. Bir tərəfdə də da üçüncü monitor mən fikirləşməmişəm, iki dənə monitor mən həmişə bəs eliyibdi. Nəysələ danışılacaq söz bu qədər idi. Çox asan da idi iki monitor etmək. Sə də məsləhət görərəm, yəni varsa evinizdə bir dənə əlavə monitor, barada televizorada qoşa bilərsiz eyniylə belə. Yəni, Görüntünü ora verib, yəni videolara falan Baxa bilərsiz, bu da yaxşıdır, maraqlıdır. Nə isə, beləliklə də bunun sonuna gəldik. İki monitor göstərdim sizlərə. Bu videomuzun da sonuna gəldik. Gördüz, necə etdim. İnanıram, bu video işinizə yarayacaq, həqiqətən. Dədim kimi elə ən belə aşağı səviyyəli bir ekran kartı ilə də etmək olur. Əsas odur, video kartınızda 2 dənə yer olsun, monitor çıxışı olsun ki, tağa biləsiniz. Gələn videolarda görüşmək üzrə, özünüzə yaxşı baxın. Bu təz videolarımın da gəlməyini istəyirsinizsə, like atmağı, kanalıma abunə olmağı unutmayın ki, bu təz videolarımız daha çox gəlsin və bay bay.